Ukraynanın şərqində döyüşlər davam edir. İntensiv döyüşlər zamanı Sevradonetskin yaşayış qəsəbələri Rusiya qüvvələrinin tam nəzarətinə keçib. Bu barədə Rusiya Müdafiə Naziri Sergey Şoygu məlumat verib. Şəhərin sənaye zonalarının və digər yaşayış məntəqələrinin nəzarət altına alınması davam etdirilir. Ümumilikdə bugünü olan məlumata görə Luqansk Xalq Respublikasının ərazisinin 97%-i azad edilib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı isə bildirib ki, Ukrayna hərbiçiləri Sevradonetskə edilən hücumun qarşısını ala biliblər. Öz növbəsində Ukrayna Prezidenti Volodymyr Zelenski şəhərin qəhrəmancasına müdafiə olunduğunu deyib. Onun sözlərinə görə dünya ictimaiyyəti artıq Ukraynadakı müharibədən yorulub və hansısa nəticə istəyirlər. Qələbə döyüş meydanında əldə edilməlidir. Cəbhədə stabil vəziyyətə nail olmaq vacibdir ki, biz öz mövqelərimizi möhkəm saxlaya bilək və hərbi gücümüz, döyüş texnikamız Rusiya ordusundan geri qalmasın. Associated Press agentliyinin məlumatına görə Ukraynanın İsraildəki səfiri Yevgeni Karniçuk, Tel-Əvivi Kiyevi dəmir günbəz hava hücumundan müdafiə sisteminə təchiz etməyə çağırıb. Bu arada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Türkiyə ilə həmkarı Mövlud Çavuşoğlu ilə danışıqlar aparmaq üçün Ankarada səfərdədir. Nazirlərin Ukrayna taxılının ixracı üçün dəhlizlərin yaradılmasını, eləcə də Moskva və Kiyev arasında danışıqların bərpası perspektivlərini müzakirə edəcəyi gözlənilir.